Qax rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri zamanı rayonun Ağçay kəndi ərazisində hərəkətdə olan Qazel markalı yük maşınına baxış keçirilib. Şəki rayon Cuma kənd sakini 34 yaşlı İnşallah İbrahimovdan avtomobilin oturacağının altına gizlətdiyi özünə məxsus 38 markalı 5.6 çaplı yivli odlu silah və onun üzərindən 37 ədəd 5.6 çaplı patron aşır edilərək götürülüb. Qax rayon polis şöbəsinə aparılan İnşallah İbrahimov müvafiq irtizam alındıqdan sonra yaşadığı ərazini tərk etməmək şərti ilə sərbəst buraxılıb. Və aşkar olunan patronlar və silahlar istifadəyə yararlı olub-olmamasının müəyyənləşdirilməsi üçün qablaşdırılmış və Kriminalistik Təhqiqatlar İdarəsinə, Daxil İşlər Nazirinin Kriminalistik Təhqiqatlar İdarəsinə göndərilmiş və həmin idarədən daxil olacaq araş əsasında aşkar olunmuş silaha görə şəxs barəsində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 228-ci maddəsi ilə cinayət işi başlanılacaq və istintaq aparılacaqdır. Qeyd edək ki, İnşallah İbrahimovun silahı Şəkidən Qax rayonuna ov məqsədi ilə gətirdiyi ehtimal olunur. Faktla bağlı araşdırmalar aparılır. Sevda Rəsulqızı, İlkin Piranov, Mübariz Məmmədov, Kanal S xəbər.